Deyirəm, belə görürəm ki, hamısı elə bunlar sülh sevəndilər, heç kəs bir-birindən küsmür, hamı mehribandır və elə onlardan birini hal-hazırda bura bir ifa üçün dəvət etmək istəyirəm. Çingiz Mustafayev, gəl. Hastanede Zakinčica vina Tam zaubiv sebe Pobači važno dna İstəyirəm efir vasitəsilə bütün əzizlərimi, doğmalarımı, öz vətənimdə yaşayan Azərbaycanlıları və vətənimdən uzaqda yaşayan Azərbaycanlarımızı Novruz bayramı münasibəti ilə təbrik edeyim. Hər zaman sevin və sevilin. Öpürəm.